Qazaxıstanın birinci prezidenti Nursultan Nazarbayev ölkənin Təhlükəsizlik Şurasının sədri vəzifəsindən istifa verib. Bu barədə Qazaxıstan prezidenti Kasım Jomart Tokayev xalqa müraciətində məlumat verib. Tokayev bugündən etibarən Təhlükəsizlik Şurasının sədri vəzifəsini icra etdiyini bildirib. Qeyd edək ki, 30 ilə yaxın müddətdə Qazaxıstana rəhbərlik edən Nazarbayev 2019-cu il martın 20-sində prezident postundan getsə də Təhlükəsizlik Şurasının rəhbəri vəzifəsini qoruyub saxlamışdı. O, həmçinin Nur Otan partiyasının lideridir.